Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Bu gün biz Edu Component təhsil şirkətinin 11-ci siniflər üçün keçirmiş olduğu ikinci blok imtahanının sual həllərlərinə tanış olacağıq. İstədim ki, bu sual həllərini sizinlə bölüşüm. Ümid edirəm ki, mütləq faydası olacaqdır. Gəlin başlayaq. Deməli, 1-nömrəli test. Cisim 5 saniyə ərzində impulsunu 15 kq bölünsün, yəni ki, metr bölünsün saniyədən 25 kq metr bölünsün saniyəyə artırıbsa, ona təsir edən sabit əvəzildici qüvvəni tapın. Biz bilirik ki, F bərabərdir delta P bölünsün delta T-dir. Delta P nədir? P - P0 bölünsün T yaza bilərəm, çünki başlanğıc zamana 0 verilib. Onda buradan yazıram F bərabərdir 15-dən 25-ə artıb 25 o zaman - b 15 bölünsün zamanın yerinə 5 yazacağam. 25-dən 15 çıxsam 10, 5-ə bölsəm, deməli qüvvə edəcəkdir 2 N. Cavab C bəndidir. 2. Yay 4 N qüvvənin təsiri ilə 1 sm uzanır. Yayın 1.6 sm uzanması üçün ona neçə N qüvvə təsir etməlidir? Baxın. Elastiklik qüvvəsinin düsturunu yazaq. F elastiklik bərabərdir k vurulsun x-dir. Fikir verirsinizsə, qüvvə ilə uzanma necə asılıdır? Düz. Onda gəlin bir nisbət yazaq. F2 bölünsün F1 bərabərdir x2 bölünsün x1. Nə deyir? Bu olsun mənim F1-im, bu olsun mənim x1-im. Bu x2-dirsə məndən F2-ni soruşur. Onda gəlin nisbəti yazaq. F2-ni soruşur. F2 böl F1 necədir? 4. X-sini verib 1.6 sm. X1 necədir? 1 sm onda burdan tərəf-tərəfə vursam f2 eləyəc neçə? 1.6-nı 4-ə vursam 6.4. Ya da ki elə düz nisbət kimi də düz mütənasibdir deyə uzanma nə qədər artıbsa, qüvvə də o qədər artacaqdır. 1 santimetr idi, 1.6 dəfə artdı, oldu 1.6 santimetr. Deməli 4 N-da nə edəcək? 1.6 dəfə artacaq. 4-ü elə 1.6-ya vuranda da 6.4 eləyir. Ya da belə nisbət yaza bilərsiniz. 3. Tərpenmez blokdan asılmış üçkün sürəti gəlin yazaq onda. V yük 6 1. İpin sərbəst üzunun sürəti nə olar? 6 olar. Çünki biz tərpənməz blok qazanc vermir deyə V yük bərabərdir nəyə? Eləcə V ipə. Və salam. Problem yoxdur burada. İnşallah ki, çünki tərpənməz blota qazanc yoxdur deyə V yük V ipə bərabərdir. Hətta nə yazmaq olar? A ipdə A yükə bərabərdir. Həmçinin h ipdə h yükə bərabərdir tərpənməz blokda. 4 nömrəli test tapşırığına keçək. 5 m/s sürətlə hərəkət edən 3 kq kütləli plastilin, sükunəttəki 7 kq kütləli daş ilə mütləq qeyri-elastik toquşur. Daş və ona yapışmış plastilinin toquşmadan sonra hansı sürətlə hərəkət etdirlər? Onu tapaq. Mütləq qeyri-elastik toquşmanın düsturu nədir? V = normalda Əgər Instagram atdan hərəkət edirsə, m1v1 üstə gələnsin m2v2 bölünsün m1 + m2-dir. Sükunətdədir plastilin, desəm, daş sükunətdədirsə, onda v2-yə mən 1 0 desəm, çünki sü sükunət olmağında hərəkət sürəti 0-dır. v bərabər olanda m1v1 bölünsün m1 üstə gələnsin m2. Onu da gəlin yerinə yazaq. m1 5, üsən v1 5 m1 3 bölünsün m1 + m2. Yəni 3 + 7. 15 bölünsün 10-a. Bunun sürəti tapılacaq 1.5. Toqquşmadan sonra deməli 1.5 metr bölünsün saniyə ilə hərəkət edərlər. 5-ə baxaq. 5 kq kütlərə cismin meyl bucağı alfa olan maximi sükunətdədir. Cismin təsirt sürtünmə qüvvəsi. Baxın, sükunətdə olan zaman buna təsirsiz sürtünmə qüvvəsi, sükunə sürtünmə qüvvəsi olacaq və o Biz bunu məal müstəvilə dəstəyimizdə çox demişik. Sürünmə gücəsi həmin an üçün cismə təsir edən qülləyə bərabərdir. O qüvvə F paraleldir. Məal müstəvinin çəksiz görərsiniz. O da mj sinüs alfadır. m5, j10, sinüs alfada 0.5 verilib. 50 ni 0.5-ə vuran da 25 N. Cavab D bəndidir. 6. Səddi yəni sağ 2 kN/m olan yer 5 sm sıxılıb. Yəni potensial enerjisi Y potensial bərabərdir Kx2/2-ni istifadə eləyəcəm. K neçədir? 2 kN çevirsəm 2000. 5 smdə 0,1%-in nəyi kvadratı bölünsün 2. Bu bərabərdir 2000000-ə bölsəm 1000. 0,1%-in kvadratı neçə eləyəcəkdir? 0, 10000-də 25, 1000-ə vurduğum zaman 2,5 təşkil etmiş olacaqdır. Əsas düstur budur. 7. K analiz tənliyini verib bizə 3t2 - 2t + 5 cismin impulsunun qrafikini soruşur. Baxın, gəlin bunun sürət tənliyini yazaq. Türəmə ala bilərəm. Türəmə alsam necə ne olacaq? 6t - 2 olacaqdır. Deməli bu nədir? X oxu istiqamətində, x oxunun nəksinə yavaş yandır. Yəni səliqəli yazsanız, hələ bir-bir belə -2 + 6t v0 mənfidir. Baxın bu v0-dır. Burada 6 nədir? Təcildir, də x oxunun əks istiqamətin əksinə yavaşıyandır. Onda cavab nə olacaq? C bəndi olmuş olacaq. Ümumiyyətlə impulsun qrafiki sürət qrafiki ilə eynidir. Çünki P impuls bilirik ki, nədir? MV-dir. Sürət tənliyi ilə impuls tənliyi arasında heç bir fərq yoxdur. Törəməsiz də eləyə bilərsiniz. Koordinat tənliyi nədir ki, x bərabərdir x0 + v0t Plus, +a teqradı bölünsün 2-dir. Baxan kimi görsənir ki v0 -2-dir burdan. Baxın bu v0-dır. Burada da təcil 6-dır da. a = 6-dır. Niyə? Çünki a bölünsün 2 3-ə bərabərdirsə a edər 6. Və salam. Necə istəsən sadələşdirə bilərsiniz. Cismin başlanğıc sürəti 3 dəfə artarsa tormuz yolu necə də dəyişər? s tormuz nəyə bərabərdir? V0 kvadrat bölünsün 2a. Deməli tormuz yolu başlanğıc sürətdən kvadratik düzaslıdır. 3 dəfə artanda başlanğıc sürət, tormuz yolu 9 dəfə artır. 9. Sistem tarazlıqdadır. Cismin kütləsi 8 kq. Baxın, bu 8-dirsə aşağı doğru 80 N təsir göstərir. Tətbiq olunan F qüvvəsini tapın. Baxın, eyni ipdə eyni F olar prinsipi ilə. Baxın, bura da ip eynidir, deməli bura da F-dir. Yuxarı 2 dənə F varsa, aşağıdakı fikirlərin eyni ip deyil. Onda bura 2F düşərmi? Çünki F ilə F neyin edir? Yuxarı doğru dartır. Da 2 dənə ipdə F var. Onda aşağıdakı bir dənə ipə nə düşər? 2F düşər. Və fikir verirsinizsə, baxın başqa rəng götürürəm mən burada. E, bu ip mavi nəklə göstərdiyimiz ip, amma başqa ipdir. Onda bura 2F düşürsə, bura da 2F düşər. Onda aşağı doğru 80 N neçə F ilə tarazlaşdır? Fikir verin. 2, 2. 4 dəfə ilə tərəzdaşdır. F neçə ədədi burdan? 20 N eləmiş oldu. Cavab C bəndidir. Ya da ki, iki tərəfənən bloku var. 4 dəfə qə bir hər tərəfənən blok bir dəfə qazanc verir deyə, iki tərəfənən blok 4 dəfə qazanc verəcək. Onda F olacaq nə? MJ bölünsün 4-dən yenə 20 eləyir. Ona baxaq. X oxu boyunca hərəkət edən 4 kq kütləli cismin impulsu verilibdir. 2-ci saniyədə ona təsir edən Qüvvə neçə N-dur? Dəyimiz kimi qüvvə impulsun zamana görə birinci tərkib törəməsidir. Bundan törəmə alsam 2t-nin törəməsi 0, 5t-nin törəməsi 5, 3t-k kvadratının törəməsi nə şey eləyəcəkdir? 6t. t-ni 2 saniyə verib qətirin yerinə yazın. 5 + 6 * 2-dən 12 + 5-dən 17 N eləyəcəkdir. 11. Qüvvə impulsunun vahidini soruşur. N * saniyədir. Qüvvə impulsu nədir? F * delta t-dir. Bunun da vahidi Newton vur saniyədir. 10 kq kütlülərə cisim 20 metr yüksəklikdən sərbəst düşür. Yerdən 2 metr yüksəklikdə onun kinetik enerjisi nədir? Baxın, 10 kq kütlüləri yerdən 20 metr hündürlükdə olanda sərbəst düşür. V0 0 olduğuna görə, E tam enerjiyə bərabərdir. MJ H-a bərabərdir. Yəni 10 vurulsun 20 vurulsun 10. Bunu necə eləyəcəksiniz tam enerji deməli burada? 2000 söyləyəcəkdir. Yerdən 2 metr hündürlükdə onun kinetik enerjisini soruşursa, E tam nəyə bərabərdir? EK + EP-yə. Burdan EK nəyə bərabərdir? E tam - EP-yə. Onda E tam nədir? 2000 2 metr hündürlükdə potensial enerji nədir? MJ * 2. Yəni 2000 - m 10-dur, j 10-dur, hündürlük də 2-dir. Yəni 2000 - 200 elyər bu cavab 1800 soy. Elə bir cavab var, B bəndidir. Yəni tam enerji nədir? EK + EP-dir. Məndən 2 metr hündürlükdəki EK-nı soruşanda tam enerjidən potensial çıxmalıyam da potensialın düsturunu bilirsiniz. m j h-dır. Sərbəst düşəndə maksimum hündürlükdən sərbəst düşəndə h-i 20 götürürəm, tam enerjini hesablayıram. 2 metr hündürlükdə olanda ikinci dəfə isə həmin hündürlükdə potensial enerjidə h-in yerinə 2 yazıram. Və sonra 13 ifadəni düzgün tamamlayın. Heç bir sadə mexanizm işdə qazanc vermir. Bu mexanikanın qızıl qaydasıdır adlanır. E bəhtdir. Aha, 14 statika sualıdır. Gəlin həll etməyə çalışaq. Kütləsi 10 kq olan bir cins link şəkildə kimi tarazlıqdadır. F1 qüvvəsi 60 verilib bizə. F2 ni bizdə nə edir? Soruşur. Baxın. Lingin kütləsini veribsə, biz bilirik ki, hər dəfə dərsdəramızda də bunu deyirik. Lingin kütləsi verilibsə, onun ağırlıq qüvvəsi tən ortadan təsir edir. mC 10 kq dırsa, b = 10 * 10 bu 100 N boş deməli. Onda baxın, F2 bu istiqamətdə fırladır. F1 bu istiqamətdə fırladır, MJ isə bu istiqamətdə fırladır. Momentlər qaydası nə deyirdi? Cismi sağ dəqiqəvi istiqamətində fırladan qüvvənin momentlərinin cəmi sağ dəqiqəvi nəksinə bərabər olmalıdır. F2 qüvvəsinin qolu buradadır, baxın. 2 bölücü. F1-in qüvvəsi qolu buradadır. 1 bölücü. MJ-nin də qolu fikirlərim buradadır. 1 bölücü. Fikir verirsinizsə MJ bunu sağ dəqiqəvi nəksinə fırlatmaq istəyir. F1-nə F2-yə baxın, hər ikisi qırmızı rəngə baxın. Hər ikisi sağa doğru gedə bilən əksinə fırlatmaq istəyir. Fikir verdiniz. Onda mən yazmalıyam ki, momentlər qaydasına. F1 vur 1. Niyə qolu 1-dir? Üstə gəl F2, bunun qolu 2-dir, bərabərdir MJ vur 1, çünki qolu 1-dir. F1-i verib neçə atmış? Onda bura yazım elə yerləşər yəqin ki, 60 vur 1, məndən F2-ni soruşur. 2F2 = MJ 100 də axı 100-ə vurdum, düz 100 elədi. Onda 2 dənə F2 = 100 - 60dan 40. F2 neçə elədi? 20 N etmiş oldu. Cavab A-ndır. Momentlər qəburda çox vaxt yoldaşlar nəyə səhv eləyir? F2-ni yuxarı görür, F1 aşağı görür, MJ-ni aşağı görür. F1-lə MJ-ni toplayıb F2-yə bərabər eləyir. Xeyr. Momentlər qaydasını tapanda o tapdığınız sizin qüvvədir, N-dur. Momentin düsturu nədir? m bərabərdir f vurulsun d-dir. Momentlər tapanda yuxarı-aşağı yox, saha dəqiqləbi və saha dəqiqləbin əks istiqamət tətbiq edirsiniz. Və salam, xahiş edirəm bu xətaya düşməyin. 15. Tərpənən blok vasitəsilə qaldırılan cismin kinetik enerjisi 16 coyludur. Gəlin yazaq biz bura. EK 16 coyludur. Aha. Kütlə kiloqram olarsa, ipin sərbəst ucun. Baxın, gəlin bunu yük üçün yazaq onda. Yükü verib də. EK bərabərdir m v 3 kvadrat bölünsün 2-dir. Burdan fikir verim, mən nəyi tapıram? v yükü tapıram. Bu nə edir? kök altında 2ek bölünsün m. Mhm. Bu nəyə bərabərdir? kök altında 2 vur 16. Mənə kütləni də verib ki. 2-lər getdi, 4 oldu. Baxın, bu 4 v yükdür. V tərpənən deyir. İpin sürətini soruşur. Tərpənən blokda 2 dəfə qazancı olduğuna görə V ip bərabərdir 2 dənə V yükə. Bunda V ip bərabərdir V-ü tapdım, necə 4. 2-ni vur görüm də 4ə. 8 və sala bitdi getdi. Yer sətinə 16-ya baxıram. Yer sətinində müəyyən hündürlükdə eyni kütlələrdən hansının potensial enerjisi böyükdür? Aydın məsələdir ki, potensial enerjisi h-dir deyə, hündürlüyü böyük olanın potensialı böyük olacaq. 3. 17 FS cos alfa nəyə endir? Görülən işindir. Bilirsiniz ki, A bərabərdir FS cos alfa-dır. 18 sərbəst düşən cismin onu çəksinin asılılıq qrafikinə verir. Sərbəst düşürsə a = g-dir, çəki 0-a bərabər olur. D bəndidir. Baxaraq potensial və kinetik enerjilər üçün hansı doğrudur? Hərəkətin nəticəsindən məharik olan enerjisi kinetikdir, bir-bir. Dəyişməsi əks işarəli ağırlıq qüvvəsinin gördüyü işə bərabərdir, bu potensial enerjidir. Dəyişməsi əvəzleyici qüvvənin gördüyü işə bərabər olur. Bu hər ikisinə e, uyğun olacaqdır. Deməli, bizə də gəy dəyişməsi əvəzləyici qüvvənin hə, eyni işarəyənindirsə bu 3-ə gedəcəkdir, 3 bura gedəcəkdir. Vahidə coyludur. Bu hər ikisinə uyğundur. Qarşılıqlı təsir nəticəsində yaranır potensial enerjidir. Deməli, 1-ə 1 3-ə 2-yə 4, 2-5 cavab C bəndidir. 20. Cismə tətbiq olunan tərpənən bloku ilə qaldırlanda ipin gərginlik məqəbəti. Baxın, tərpənən blokun altını xəttinə heçə qarışdırmayasınız. Üzünə 10 N lazımdır üç cismin kütləsi. Baxın, tərpənən blokda iki də nə iki dəfə qazancı olur deyə F bərabərdir mj bölünsün 2-yə. Onda yazın. Baxın bura yazıram həlli. 10 bərabərdir m vurulsun j bölünsün j də 10-dur. Onda 20 bərabərdir 10-na m-ə. M, m buradan neçə çıxır? 2 kq çıxır. Östümüzə cavab. E bəndidir. Hı hı. Tələbənin blokda bilirsiniz ki, baxın yazdıq da bura düsturu. F bərabər mj bölünsün 2-dir. 21 Məyil müstəvi boyunca aşağı istiqamətdə yavaşlayan, aha, tətbiq olunan qüvərlərdir. Göstərin istiqamətlərin sürtünməni, ağırlığı, dayaqın reaksiya qüvvəsini. Baxın, aşağı doğru bərabər yavaşlayan nə deməkdir? Baxın, birincisi bunu tapaq. Aydın məsələdir ki, mail müstəvidə ağırlıq qüvvəsi, baxın, bu istiqamətdə olur. Deməli, F ağırlıq, baxın, belədir. Deməli 4F ağırlıqdır. Gəlin bura yazaq. 4dür. Ondan sonra. Nəyə soruşur? Sürtünmə qüvvəsi. Baxın, aşağı doğru, aşağı istiqamətdə gedirsə, sürtünmə qüvvəsi hərəkətin əksinə olar. Baxın, bu da belədir. Deməli, F sürtünmənin istiqaməti oldu neçə? 7. Məndə nə soruşur? Dayağın reaksiya qüvvəsi. Reaksiya qüvvəsi səthə perpendikulyardır. Baxın, bu istiqamətdir. N. Onda reaksiya qüvvəsi N-in də istiqaməti nə oldu? 1. Deməli, N-ə uyğun oldu 1, sürtünməyə uyğun oldu 7, ağırlığa uyğun oldu 4. Baxıram, eyni cavab burada da var. Baxın, burada da var. Deməli, AB tg. Baxın, belə işarələyək ki, daha rahat olsun. İndi bir də baxın, əvəzləyici qüvvəni soruşur. Aha, əvəzləyici qüvvə. Əvəzləyici qüvvə indi 3 dirmə, 6 dirmə, baxın buna gedib gəlməliyik. İndi əvəzləyici qüvvəni biz tapmaq üçün necə bir yol izləməliyik, əziz dostlar? Baxın, elə bax videonu burdan dayandırın istəyirsinizsə. Baxın, e, fikirləşin ki, əvəzləyici qüvvəni sizdən soruşur. Onda və aşağı doğru bərabər yavaşlayan deyilsə, onda necə bir yol izləməlisiniz? Necə əvəzləyici qüvvə nə olar? Baxın, aşağı doğru bərabər yavaşlayır. Deməli, sürət aşağıdır, aşağı doğru deyir. Amma yavaşlayan deyilsə, təcillən sürət nə olmalıydı? Əks. Deməli, onda əvəzləyici qüvvə təcil istiqamətində olar deyə, əvəzləyici qüvvə altı istiqamətində olacaq, deməli cavab nədir burada? Hmm. Üz istirəm. Budur şey digə. Sürtünməni 7 olmalıdı? Cavabda sürtünmə qüvvəsi. Hə, üz istirəm. Mən 7 əvəzinə hə, sürtünmə ilə hə, 7 tamam, də nə? Tamam, tamam, düzdür, düzdür. Sürtünməni elə bil ki 6 götürək. Baxın, sürtünmə 6 olar. Çünki sürtünməni burada göstərirlər axı həmişə. Hə, əvəzləyici budur, 6 olar. Bəli, cavab y bəndi. Mən 7 ilə 6-nı yerin qarışdırmışam. F əvəzləyici 7-dir, sürtünmə 6-dır. Rəssolum. Bir deyirəm ki aydındır gücün sabit qiymətində sürətin qüvvədən. Bilirsiniz ki m bərabərdir f vurulsun v düsturu var. Burdan v nə bərabərdir m bölünsün fə, deməli tərs asılıdır. Hansı qüvərlərin gördüyü şəfvdir? qüvvəsi sərt sürtüşən cisminə təsir etmə qüvvəsi bəli çünki 180 dərəcə təşkil edir. Sərbəy düşən ağırlıq qüvvəsi müsbətdir. Sükunə sürtünmə qüvvəsi ona iş görmür. Şaquli yuxarı qaldırılan bəli çünki mənfi mjhdir. Mail müstəvi ilə dayaqın reaksiya qüvvəsi isə sıfırdır. Deməli cavab 1 4. Sürətin proyeksiyasını veribdir, tormoz yolunu tapın. Bayaqçı düsturdu bu. Hədisə bir dənə sualda bu yenə təkrarlanmışdı. V0 kvadrat bölünsün modulda 2a Burda V0 8-dir, təcil isə -2-dir. Onda gəlin yerinə yazaq. 8-in kvadratı bölünsün modulda 2 vurulsun -2. 64 bölünsün 4-ə rəcavab 16 metr. Standart düsturdur. 25 gücü 120 vat olan quruğun 1 dəqiqədə görə biləcəyi iş. Bilirsiniz ki, güc bərabərdir görülən işin bu işin görülməyə sərf edildiyi zaman A bölünsün T. Burdan A-nə bərabərdir m vur T-yə. Yəni verir bizə 120 V. Zamanı verir bir dəqiqə. Çevirəndə bu eləyəcək 60 saniyə. Çevirməyi unutmayın. V * 60, 120 * 60 neçə eləyir? 7200 C. Cavab 7200 C. 26 aşağı doğru 3 metr ilə gəlirsə, çə, kütlənin çəkisini, çəkisini tapın. Aşağı doğrudursa P çəki m * g - a-dır. Onda g m * 5 * g - a. 10 - 3 düzdür düzsə? 5 vurulsun 7-dən neçə eləyəcəkdir? 35 N, 70 olacaqdır əziz dostlar. Aha, uyğunlaşdırım. Hansı sədəmə yaxadım? Qazanç vermir, verir. Nəsə baxın. Qolların uzunluğu eyni olan link qazanç vermir. Elə deyilmi? Yəni qolfa qüvvənin qazancını biz necə tapırıqsa, qul linkdə fikir verirsinizsə, böyük qolu kiçik qola bölürlükdə, əgər qolların uzunluğu eynidirsə, Deməli 10da bu linkli nəməd, əziz dostlar, qazanç verməsin. Yəqin ki, razısınız və bunu ə, bilirsiniz. Deməli, 1ə 10da nə uyğun gəldi? A. Sonra hündürlüyü uzunluğundan 3 dəfə böyük olan mail müstəvi 3 dəfə qazanç verər. Elə deyirmi? Mail müstəvinin qazancı nədir? Mail müstəvinin qazancı L bölünsün H-dir. Hündürlüyü uzunluğundan 3 dəfə kiçikdirsə, bəli, bu 3 dəfə qazanç verər, deməli. 3-cüyə B getdi. Deməli A getdi, B getdi. Tərpənən blok, tərpənən blok nəyin idi? 2 dəfə qazanç verir. Deməli 2C oldu. Tərpənməz blok qazanç vermir. Birə A + D uyğun oldu. Qolun uzun qolu qısa qolundan 2 dəfə böyük olan link. Uzun gol bölünsün, qısa gol qazansdırsa, onda 2 dəfə qazanç verəcək. Deməli 1-ə A, 2-yə C, 3-ə B. Lingen bilirsiniz ki, qazancı böyük gol bölünsün kiçik boldur da, yəni D2 bölünsün D1 demək olar. Aha. Cismin hərəkət zamanı enerji hansı növ çevrilməsin baş verir? Baxın, burada rahat yanaşmaq lazımdır. Oxuyaq. 15 metr yüksəklik evin damına 10 metr bölünsünə sürətləndir. Toq dəyməz zaman hansı enerji çevrilməsin baş verdiyini qeyd etdim və hansı sürətlə atıldığını tapın. Yəni V0 əsində bizdə nəni soruşur? Əziz dostlar, aydın məsələdir ki, e, yer səthindən yuxarı atılan daş nə edir? 10 metr bölünsün deyə e, sürətlə dəyir evin damına. Düzdür? Bu hündürlüyü artdıqca, bu yuxarı doğru atılanda nə edir? Sürət dikdikdə azaldığına görə və hündürlük atdığına görə E potensial enerji çevrilir nəyə? E, e kinetik enerjiyə. Və gedir H maksda, H maksda cisim dayanır son sürət sıfırlanır və aşağı doğru yerə də qayıdır deyə yavaş-yavaş y -yavaş e, kinetik enerjisi də y potensiyala çevrilmiş olur. E, deməli potensial kinetikə, daha sonra isə kinetik və potensiyala çevrilir. Bəli. Baxın bu belədir. İndi bizdən bunun V0 istəyirsə, yəni bildiniz necədir, yuxarı atılan cisim nə edir? Yavaş-yavaş baxın, müəyyən bir sürətdən yuxarı doğru atılırsa, yavaş-yavaş e, kinetik enerji potensiyala çevrilməyə başlayır. Elə deyilmi? sevilir. Müəyyən bir, e, onda gəlin bunu mə belə yazım. Oxların yönünü daha düz qoyum. Baxın. Bax, cisim yuxarı doğru atılırsa, məsələn, yer səthindən bir V0-la yuxarı doğru atılırsa, hündürlük tikində nəyin artır? Deməli, E kinetiki var. Nəyə çevriləcəkdir? E potensiyala. Hündürlükdə gedir. Yavaş-yavaş çevrilir E potensiyala. Maksimal hündürlükdə EK 0 olur. Daha sonra isə aşağı doğru qaydanda yey potensial neyinir, yk-ya çevilməyə başlayır. Baxın, bu növ sərməs belədir. Hündürlüklə əlaqəli bir şeydir. V0-dan atılırsa yuxarı, get-gedə sürət azalır, hündürlük artır, deyə yk azalır, ep artır. Maksimal qax hündürlüyündə bu cisim dayandığına görə e, deməli e, nə baş verir? Potensial enerji maks olur, kinetik enerji 0 olur. Daha sonra yerə doğru qayıdırsa yavaş-yavaş e, hündürlüyü azalır, kinetik enerji isə yani tot atdığına görə də Potensial enerji əzəl mərhə başlayıb, kinetik enerji atmğa başlayır. başlayır. Cismin hərəkət zamanı hansı neçə eliməz baş verirsə burada, soruşursuz atıb dayanıb-dayanır, acaq cism ora dəyib, dayanıb, dəyib və dayanıbsa, EK-ya EP-yə çevrilib. Hansı sürətlə atıldığını deyirsə, rahatdır. Yuxarı doğru hərəkətdir. Bərabər yavaşlayandır. H = V0² - V² / 2j. Yəni 15 = P=0 kvadrat V-ni bizə verib. Son sürət 10. 10-un kvadratı bölünsün 2j, yəni 20. E, Burdan da V0 kvadrat - 100 = 300. V0 kvadrat = 400. V0 nəçə elədi? 20. Deməli bizdən soruşulan başlanğıc sürət 20 e, metr bölünsün nəyimişdi dostlar? saniyəyimişdi. 29 13 kq kütləli yayın sətfli 3 kN-a yerə bağlanmışdır. 2 m/s təcil ilə hərəkət etdirilə yuxarı qaldırılırsa uzanmasını soruşur. Yuxarı doğru qaldırılarsa kx-i bərabər eləməliyəm. m vurulsun j + a-ya və salam k-nı verib nisə 3000 vur x-i soruşur. Özə santimetrlə diqqət eləyim buna. bərabərdir m vurulsun j + a. 12 vurulsun j 10-dur. 12 vurulsun 10 + 2. 10 da 3000 vurulsun x bərabərdir 12 vurulsun 12. E, deməli 12 vur 12. Avtomatik belə 144 eləyəcək zaten. Deməli elə bu üçlənə bunu birinə aparım, qoy bir, 4 qalsın. Daha rahat görə bilə. 1000x bərabərdir 48. Burdan x edəcəkdir. Deməli 48-i 1000-ə vursam 0.048 metr. Santimetrlə soruşursa, bunu çevirdiyim zaman 4.8 santimetre edir dostlar. Ve sonra çok rahat. 30, Kütülesi 30, 10 kilogram olan madde nöqtə, radiusu 4 olan çeviri yüzlə bərabər şöhret bir edir. 1 dəqiqə zamanı verib 1 dəqiqə çevirdim. 60 saniye çevir dursun. 10 dövredir. Bö böyük dövrlə, e, böyüyen dövrlərin sayı 10'dur. impulsun tapın. Tamam. genelce əvvəlcə e, bunu rahat tapın periyodu kənarda. T neye beraberdi? T bölünsün N'e. Aha, özür dilerim. Demek yine diyelim. Bakın, N'i verip 10, zamanı verip 1 dg, yen yani 60 saniye. Bizden impuls oluşur. M'i də verip zaten 10, E'li de verip 4. Gelin bir tane tapak biz period. Periyot neydi? Kiçik T bölünsün dövürlerin sayı. 60 bölünsün 10'la. Periyot 6 diyelim. onda PN bərabərdir NV N vurulsun V-nin yerinə gətirin yazın 2π bölünsün T. Onda 10 on vur. Tapdım 6. 2P-ni veriblər, baxın sualda 3, radius verilib 4. Avtomatik 2*3*6 4 6-nı ixtisar getdi. 10 vurulsun 4-dən. Impuls neçə elədi? 40. Cılakram vur metr bölünsün saniyə. Demək, cavabım oldu 40. Vəssalaməzə dostlar. Gördüyünüz kimi, çox e, qısa zamanda bu sualları həll etdik. E, maraqlı suallardır. Yəni hamının həll edə biləcəyi tipdən suallardır. Gördüyünüz kimi, yəni bunların həllini sizə tanıştırdım. İnşallah ki, bir qüsurumuz oldusa üzrlü sayın. Belə sınaq həlləri videosunda daha çox görməyin istəyirsinizsə, lütfən rəylərdə bildirin. Olduğu zaman həzır dostlar, özünüzə yaxşı baxın. Bir daha qeyd edeyim, bu Ed Company şirkətlər qrupu təsir şirkətinin ə keçirdiyi ikinci blok imtahanının sınaq 11-ci siniflər üçün sınaq sual blok imtahanının ikinci blok imtahanının suallarının fizika bölməsindən həlli idi. O zaman özünüzə yaxşı baxın. Növbəti sual həlləri videosunda görüşmək ümidi ilə. Sağ olun.